Bizim bir-birimizlə olan əlaqələrimizi kəsməyimizin yeni bir səviyyəsi əmələ gəlib. Bu da odur ki, biz hələ də bir-birimizlə ünsiyyətdəyik, amma bu insana uyğun olan bir ünsiyyət forması deyil. Ünsiyyətimiz arasında sanki izolyasiya səddi var. Sanki maşının içərisindən oturub pəncərədən baxırmış kimi, yaxud hansı vasitə ilə müdafiə səddi ilə əlaqələrimiz kəsilib. Bizimlə başqa biri arasında olan hansısa səddlə təcrid olunan biri kimi ünsiyyətə giririk. Beləliklə həmin təzizdilmiş insan ekrandakı şəkildə gördüyünüz adama çevrilir. Əvvəlcə o şüşü arxasındakı şəkildi, indi isə ekrandakı şəkildir. Və beləliklə siz sözün əsl mənasında insana aid olan bütün etik qaydaları, nəzakət qaydalarını, ədəbi əxlaqı, xarakteri, mənəvi dəyərləri bir sözlə pəncərədən çöldə baş verən hər şeyi unutursunuz. Çünki siz danışdığınız şəxsin bir insan olduğunu unudanda artıq incidici sözlər deməyə alışırsınız daha aqressiv ola bilər, ağzınızdan müəyyən sözlər qasıra bilərsiniz. Bir-birlərinə müəyyən şeyləri deməyə cəsarəti olmayan hərr və arvad arasındakı münasibəti düşünün. Onlardan hər hansısa biri həmin yeri tərk edir və onlar sonra mesajlaşmağa başlayırlar və hər şey mətn üzərində pisləşməyə doğru gedir. Məsələ çətinləşir və təbii olaraq da böyüyür. Çünki danışdığın şəxs həyat yoldaşın kimi yaxın biri olsa belə, o anda sən onun insan olduğunu unudursan. Bəzən bir elektron məktub oxuyursan, bəzən bir WhatsApp mesajı oxuyursan, yaxud hansısa sosial şəbəkədən bir şeylər oxuyursan və təəccüblənirsən ki, bu insan bunu yaza bilərmi? Çünki sən təsəvvürünə belə gətirə bilmirsən ki, iki insan üz-üzə olanda bu sözləri deyə bilər. Çünki bir insanın başqa birinə belə pis bir söz demək dərəcəsinə çatması normalda mümkün deyil. Bunun səbəbi odur ki, onlayn olan zaman iki insan arasındakı söhbət tamamilə fərqli olur. Səninlə digər insan arasında daha böyük məsafə yaranır. Belə olan halda isə qardaşlıq və bacılıq anlayışı, sadə nəzakət qaydaları və ləyaqət pəncərədən çöldə qalır. Bu tipdə daha çox video üçün YouTube-da bəyənə kanalına abunə olmağı unutmayın.